Gənclər və İdman Nazirliyində Cənubi Koreyada Dünya Çempionatında 2 medal qazanan taekvando millimiz və Taipeydə təşkil olunan tələbələrin 29-cu Dünya Yay Universiadasında 8 medala sahib çıxan yığmamızla görüş keçirilib. Tədbirdə Gənclər və İdman Nazirliyinin İdman Şöbəsinin müdiri Fərid Mansurov, taekvando, cüdo və atletika yığma komandalarımızın məşqçilər korpusu, idmançılar iştirak edib. Fərid Mansurov hər iki yarışda yığmalarımızın çıxışını uğurlu adlandırıb. Onun sözlərinə görə qazanılan hər bir nəticədə məşqçilərin federasiyaları da dəstəyi yüksək olub. Azərbaycan Taekvando Federasiyasının icraçı direktoru Nağız Səfərov komandamızın yarışlarda ümidləri doğrultduğunu deyib. O bildirib ki, dünya çempionatında 2, universiyadada 5 medal qazanan millimiz daha yaxşı nəticə göstərmək gücündədir. Azərbaycan Taekvando Federasiyasının vitse prezidenti Rəşad Əhmədov isə taekvandoçuların son yarışlardakı uğurlarından söhbət açıb.